Mən Sona Fərəczadəyim, bir siyasi fəalın həyat yoldaşı. Zindanlar, işgəncələr və çoxlu çətinlikləri gözə alan bir insanın yaxından həyatına və düşüncəsinə şahid olan biriyim. Hər dəfə yürüş tutulur, mənim ətrafımda bir sual bulanır. Və mən bu videoda o suala cavab vermək istəyirəm. Yürüş niyə oturmur? Niyə sizi huzur çətinliyə salır? Bu güzel babasını necə qıyır? Biz insanlar ümumiyyətdə özümüzə və oğladlarımız üçün ürəyimizdə böyük arzularımız olur. Amma bəzi insanlar var ki, ürəklər o qədər böyük olur ki, özlərindən və ailələrindən başqa digər insanlara da ürəklərində böyük arzular və idealar bəsləyirlər. Xarcərlərin hüququndan ötürü çalışan fəallar, qadınların bərabər hüququna çalışanlar, müəllimlərin hüququna və məişətinə görə çalışan uzun müddət həbs çəkən və özləri ixrac olan Rəsul Udağı kimi şərif insanlar, İbrahimi, Əbdi və Behişli kimi gəlsək müəllimlər və milli haqlarımızdan ötürü çalışan və zindan çəkən milli fəallar belə ürəkləri böyük insanlardırlar. Onları tutduqları yolda saxlayan vəzifi, əxlaqi və məsuliyyət ictimai hissidir və əlbəttə də cəsarətdir. Onlar insanların dalda, bucaqda, bazarda, taksidə sırdadığı sözləri ucadan deyən insanlardırlar. Onlar cəmiyyətin ayıq vücudlarıdırlar, danışan deyirdilər və xülasəsi bu ki, siyasi, zindani, şərif, məsul və mütəahid bir insandır ki, insaniyyətin sərmayəsidir. Bu sərmayələrimizi qoruyaq, əlimizdən nə gəlirsə.